Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Bu gün yığışmaqda məqsədiniz nə idi administrasiyanın önündə? Bu gün keçən ay elə 7-sində gəldik, dedilər ki, 27-sidir Fadilə Şərovun qəbulu. Gəldik, o da qəbul olunmadı, yəni Ceyhun qəbul elədi, heç bir söz demədilər bizə. Ya, üçüncü ilinə az qalıbdı ki, biz hər ay toparlaşırıq ki, bizə kimsə bir söz deyəcək, bir cavab verəcəklər. Heç bir cavabı yoxdur. Əksinə, elə bir gün toparlaşmaqda, bax, bura çəkilişə bir baxın, bala. Buradan mən bütün Azərbaycanın hüquq müdafiəçilərinə, baxın, prokurorluqla, hakimlərlə, hamısı deyilə, bir görün, oxuyacaq, həm də çəkin, həm də bu tərəfi çəkin, onu da çəkin, barı. Deyir, lazım gəlsə onların ağzını 8 yerə cırarıq. Amma istəmirik. İndi bu tərəfə baxın. Gəl yazır ki, göbərib gedəcəksiniz. Bax, ağbirçə səsimiz Hüseyin dağılmış analar, biz balalarımızı öldürürlər. Ağır işkəncədən keçiriblər. Deyir ki, siz onu görməyəsiniz, deyir onu. Sizin balalarınızı deyir, öldürənləri, işkəncə verənləri tutulduğunu görməyəsiniz, deyir. Göbərib gedəcəksiniz. Sonra axırda görürə yazır. Bax, bunu çək oğlum, axırını yaz. Deyir, 3 ildir hürürsünüz. Nə eləmişsiniz, nə qazanmışsınız, əldə nə eləmişsiniz. İndi mən burdan deyirəm, neyniyək biz? Bizim bu dövlətin prezidenti var. Bu dövlətin deyirlər ki, prezidenti var, vice prezidenti var, hüquq orqanları var, konstitusiyaları var. Bizə də var. Niyə gözlüsünüz? Bizi də saxla qardaş. Mən bizim çəkəcək qalmdı. Zəhmət. Mənim onlara nə səsim var, mane olursunuz. Bir zəhmət olmasın. İcazə